O size diyen var dedi ki hamısını özüne yığır, görsünler ki bacı özüne yığmır, ihtiyaç sahibi insanlara da kömək eləyir. Özü ihtiyaç sahibi olsa da. Həqiqətən nümunəvi bir addım, daha hal olsun size deyirəm. Yani insan, belə deyim, bölüşmək, nə qədər bölüşdükcə həyat gözəldir. Necə ki insanlar sizə dəstək olur, siz də başqalarına, həqiqətən də gözəldir. Həsən olsun sizə, sizin böyük ürəyiniz var. Həsən olsun sizə. İnşallah o ailəyə də salamlarınızı çatdıracaq inşallah. Burada eşitdiki qonşularda hətta siz kömək elədiniz. Bir neçə kasıb qonşular var idi, onlarda müəyyən ərzaq yardımları elədiniz. Həsən halal olsun, doğrudan da böyük. Siz bəlkə də iş adamı, zəngi bir adam olsaydınız, nə qədər kasıblara kömək edərdiniz, Mübariz Mənsimov kimi iş adamı olsaydınız. Çox sağ olun. Sağ olun, Allah razı olsun. Nə deyərdiniz xalqımıza sonlara? Allah korusun. Allah razı olsun cümlemizden. Bu kadar Allah aşağıda sizlerden, bazı kardeşlerimizden razı olsun ki bize bu çekindiğimizi destek oldular. Allah her birimizden razı olsun.